Təxminən Sovet-Alman müharibəsinə qədər məsciddə bu çırağdan istifadə olunub. Həm məscidi qızdırmaq üçün, həm də işıqlandırmaq üçün. Amma Salyanda elektrikləşmə işi başa çatdıqdan sonra bu çırağından istifadə dayanıb. Amma uzun müddətdir ki, məsciddə bu qalır, onu saxlayırlar, ondan artıq istifadə olunmur. Və bunu mən təklif edərdim ki, bu qədim, unikal olan bu çırağ, yəni ilk ağ neft işləyən bu çırağ, Salyan Tarix Diyarşünasının muzeyinə bir muzey eksponatı kimi verilsin və orada nümayiş olunsun. Çırağın asıldığı bu məscidin tarixi 20-ci əsrin əvvəllərinə təsadüf edir. Yəni təxminən 1908-ci ildə bu məscid istifadəyə verilib. Amma çırağın özünün yaşı isə ondan daha qədimə gedir. Yəni təxminən bir 150 ildən yuxarı bu çırağın yaşı var. Və Salyanlı sahibkar tərəfindən Rusiyadan alınıb gətirilib bu çırağ və bu ağ neftlə işləyən ilk çırağ hesab olunur.